Salam dəyərli müştərilərimiz. Qəsəbə binə Çaxvaz ərazisində. Kanalüstü tərəfdə 334 saylı məktəbin yaxınlığında 3 sotun içində 4 otaq, 140 kvadrat, 9 daş kürsülü, sayğacları mövcud olan şəxsi bir evimiz var satışda. Gördüyünüz kimi evimizin həyətyanı sahəsi, evin dörd bir tərəfinə keçid eləmək mümkündür və dörd bir tərəfdən də qoşa daşla inşa olunub. Evimizin darvazası, balaca əl qapısı, 9 tonluq çəni, həyətində sanitar qovşağı var. Burada belə bir ton yarımlıq ehtiyat su çəni var yenə. Ev koridor sistemli evdə daxil oluruq koridora. Koridorun eni hardasa 3 metrə olar, 2,83 metrə. Burada belə bir mətbəx hissəsidir evimizin. Sanitar qovşağını göstərim sizlərə. Geniş bir sanitar qovşağı təmirli. Burada digər bir yataq otağımız. Burada ikinci bir yataq otağımız. Evimiz daxili tam təmirli, aboylu. Üçüncü bir otağımız və burada 4 metrənin 9 metrəyə geniş bir qonaq otağımız var. Evin ilkin satış qiymətini qeyd edəcəm. Təcili satılır, dəyərindən çox ucuz qiymətə deyilir. Real alıcı olsan yenə danışmaq mümkündür. Əlavə məlumat üçün səhifədə əlaqə nömrələrimiz var.